Salam Xəsay bəy, buyurun, salam. Siz haradan gəlmişsiniz? Xaçma şəhərdən gəlmişəm. Yaşınız? 28 yaşım var. Buyurun, sizi çəkək. Çəkin, 175. 100 nə? Aha. Demək, Xəsay bəy bizə artıq çəkiyə görə müraciət edib. İndi doktor göstərəcək onun analizlərində, yəni artıq çəki nədən yaranıb? Bax, analizlər var Xəsayın, artıq ciddi dəyişikliklər var, hemoqlobini çox düşüktür. Baxın. Tak. Hemoqlobini çox aşağıdır. Baxmayaraq ki, insan kökdür 175 kg və 171 boyuna rəğmən 175 kg-dır. Artıq. Tak. Hemoqlobin bu kiloya rəğmən hemoqlobin insanın azdır. Yəni qan səviyyəsi aşağıdır. Və eyni zamanda qalxanvari vəzinin hormonları buranı. Qalxanvari vəzinin hormonlarında ciddi dəyişikliklər var. TSH-ı çox yüksəkdir falanlar. Yəni qalxanvari vəzi tərəfindən bir ciddi patologiya var. Hipotiroid formasını bizə isbat edir. Və eyni zamanda qlukozası yüksəkdir. Baxın. Qlukozası da həddən artıq yüksəkdir. Yəni bu rəqəmə baxıb anidən işi analiz etmədən şəkər demək olar, bu sizi qorxuzar amma. Amma biz hələ ki onu demirik, çünki bir böyük bir kiloqramın arxasında bu cür rəqəm görsənməsi görsənə bilir yəni. Bunun da fonunda hiperinsulinemiya stadiyası da var. Yəni qlukoza metabolizmasının ləngiməsi bir fərqli patologiya, eyni zamanda şəkər yüklənməsi çoxdur və qalxanvari vəzinin də vəziyyəti yaxşı deyil, hipotiroid mərhələdir. Buna da rəğmən bu kilolar, bunlar var, amma hemoqlobin də aşağıdır. Yəni insan siz nə qədər qidalar qəbul etsəniz, lazım maddələri almamış olursunuz. Bədən yenə də acdır. Baxmayaraq ki, kilo həddən artıq çox, insan bütün günü yiyə bilir. Sizdə hətta aclıq məsələsi elədir ki, yəni tez-tez acırsınız, düzdür? Bəli. Nə qədər tez-tez acdıqca yeyirsiniz. Bir dəfə yemək yeməsiniz, anidən qan təzyiqi düşə bilir aşağı, özünüzü pis hiss edə bilirsiniz, olur mu bu? Təngi nəfəslik var. Olur, təngi nəfəslik var. Əlbəttə, xəsarə. O zaman biz bunları inşallah başlayaq, yalnız qida ilə ciddi bir mərhələmiz var ki, bunu edəcəyik. Mən sizə tərtib edirəm proqram, qida ilə bunları edəcəyik ki, inşallah xeyirli olacaq. İnşallah.